bir kıza. Biz ne kadar yufka giyip yukarıda da gaz rezi var. Gözleri kellesine kadar kızıyor oğlanımız. Gözleri kellesine kadar kızıyor oğlanımız. Bu gelmeyin hoşma mən, mən sənə dillənmirəm, üstümə gəl coşma mən. Aldı dustağam nə oğa, and içilir başma mən. Vəziyyətə muxtardır baxan zibli bu zindanız. Vəziyyətə muxtardır baxan zibli bu zindanızdır. Sözlər məntiqə çıxıb dur, mənə qiymət lazım. İnsana həm ərifə təmsil mədəniyyət lazım. Tural kimisə tanımaq üçün bir neçə müddət lazım. 15 ilin içərisində səhvi çox insanın çıxı. 15 ilin içərisində səhvi çox insanın çıxı. Ölmeşədə bir tərmiz kimi qatısına zəmin tövbə. Ərəbin darı önlə, yəndəni sakit önlə. Darını saçırsan bakını, səni elə qazın tövbə. Bir də görərsən problem görmərə vulkanın çıxı. Karahtalı yıktırından dalıyı zakarlanmış. Karahtalı yıktırından dalıyı zakarlanmış. Amende vardı mesuliyet, ben elediğim korku değil. Çamranı sıkmak istedim, bu ayrı tüm mevzu değil. Ayak bu yorgan bu uzak, sen ayakın tüm bu değil. Kısa bu özde ne demekse, köpeğime yorganın çıkı. Sən sözü, əyibi yox əl çalma gina. Kamran şəkər xəstəsi sən o qədər ürəyə salma gina. Bir ara bildi yonsıq, deyil indi də dərmanın çıxı. Bir ara bildi yonsıq, deyil indi də dərmanın çıxı. Səbəyim, sənin nəyinlə dirəşim, aldı cəbim zərbə deyim. Əlün çıxır, qolun çıxır, qısın çıxır, yamın çıxır. Əlün çıxır, qolun çıxır, qısın çıxır, yamın çıxır. Meyhane üçün xalq mənə minnətdardı. Zibili çıxmağa qaldığında Tural fikir təkrardı. Zibili çıxmağa qaldığında Tural fikir təkrardı. Dəyər düşüb 60-dan əvəzinə 90-ın çıxı. Dəyər düşüb 60-dan əvəzinə 90-ın çıxı. Sen bana bırak.
axıran hər şey uzan belə insanın çıxır zamana axıran hər şey can belə insanın çıxır Sənə şey mən kimi hazır cavaba Xaltana pul vermədinə Bir dəfə pul ver kitaba Əsli, əsli ərəb nüsxəsi ilə təzə Quranım çıxır Əsli ərəb nüsxəsi ilə təzə Quranım çıxır Bu qarın təndirinə heç söz çörəyimi yapmıram Qədə iftək gündüzlaşıb qolunmalarını qapmıram Youtube-da kamran yazıram, baxmağa heç nə tapmıram Youtube-da vahid yazıram, filmi əzəl qanımsı Kimi insanı nəcür günahlandırır bu uşaq Mən kimi oğlanı nəcür Sənə dini hörmət eləmir Tərk elə meydanı nəcür Evində hörmət olmayan Tərk edir ünvanı çıxır Evində hörmət olmayan Tərk edir ünvanı çıxır Susdur bu gün sözlərindən xəlifəsi Ay hazı sinəmdə yapır meyxana söz xəzinəsi Tural Quran deyişilmir nə tavzəsi nə köhnəsi Tural Quran deyişilmir nə tavzəsi nə köhnəsi Bir damcı dindən danışırsan üzə imanın çıxır Bir damcı dindən danışırsan üzə imanın çıxır Hörmətə hörmətdir bu dostluğun rahat qanunudur Youtube-da çamran yoxdur, neyni məyat qanunudur Birinci sən efrə çıxırsan, sonra atsanın çıxır Birinci sən efrə çıxırsan, sonra atsanın çıxır Mömin olan az danışar, az yiyər Özvə diqqət et, özün çıxmamış Söylə səndən qabaq eyvanın Özün çıxmamış Söylə səndən qabaq eyvanın Və Allahım eşqi ilə bu gün gözlə
varlanır, kimisi mənəli varlanır. Muxtara bir söz demişəm, yanır, alışır, buxarlanır. Necə ki, biraz soğuk çəkəndə tüstüsü məryanın çıxır. Necə ki, biraz soğuk çəkəndə tüstüsü məryanın çıxır. Kamran özüm fikirləri bugün mənə güldürdü. Özüm mənə fikirləri yəqin ki, güldürəcəksin. Özüm mənə fikirləri yəqin ki, güldürəcəksin. Əgər burada zəif düşün, cəmatı güldürəcəksin. YouTube-da yoxsan səyə, zəhmətcə görəcəksin. O sənin də qəzəllərin, sənin də dastanın. Əslində qaldığında hazır, hər cürə ət yeməyindən
başı vejeteryanın çıxır. Hər cürə ət yeməyindən başı vejeteryanın çıxır. Fəhlədə qardaşlıq edin, bu çıxınca canın çıxır. Gəlin bu gün meyxananı, nəsimdə ilham edəcək Nəsimi söz deməyə bağlar, ondakı ilham edəcək Nəsimi söz deməyə bağlar, ondakı ilham edəcək Kamran deyir, yoxdur toy, burada da reklam edəcək Adına klasik də sənin az qalıb elanın çıxır Adına klasik də sənin az qalıb elanın çıxır Bundan eləcək Soruş yaxınlarda neçəndi diski tarqanın çıxır Soruş yaxınlarda neçəndi diski tarqanın Ben məzdur edirsən bu canım İndi sənin yerbə görə Mənəşi alver eyləmərəm Day sənin alverbə görə Sən hərəkət eyləmiyirsən Əşil az verbə görə Yerbə ayaqlarımı salırsan Çölə yorğanım çıxır Yerbə ayaqlarımı salırsan Çölə yorğanım çıxır Sardaşı şairlərinə top kimi duyduğu istəyədim Sağını bir baş o ki var haqqı duyum istəyədim Bir iki kutiyyət bəs edib Üzəli detal detal elədim Tez əlilərindən sürüşüb bir yanı qər yanım çıxır Tez əlilərindən sürüşüb bir yanı qər yanım Yeah.